Herkese selamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. Nihayet ki kanalım faaliyete başladı. Kanalım güzellik, sağlamlık, dep, giyimler, uşaklara kulluk, bakı ve yemekler hakkında olacak. Eğer sizi de meraklıdırsa o zaman mutlaka abone olun ve videonu izlemeye devam edin. Bugünkü videoda ben alışveriş videosunu sizinle paylaşmak istedim. Gelin ilk önce etirden başlayalım. Ətir Jo Malone'dandır. Jo Malone Corner'da mənə demişəm. Jo Malone Corner'a Azərbaycanda Emporium'da təqdim olunub. Və ətir göstərməkdən əvvəl ətirin hekayəsi barədə sizlə paylaşmaq istəyirəm. Haradasa bir neçə il bundan öncə biz mən yoldaşımla bərabər Dubai'da olduğumuz zaman Jo Malone butikine dahil olmuştuk. Jo Malone butiki elbette ki orada daha geniş çeşitte ve geniş iri butikiydi. Ve təəssüflər olsun ki, həmin zaman vaxt məhdudiyyətindən azlığından dolayı biz heç bir şey elde edə bilməmişdik ve o zamandan mən qərar vermişdim ki, Bakıya qayıdım. Dıqdan sonra Jo Malone Corner'ına yaxınlaşıb burada mütləq ətirlər test edəcəyim. Lakin Azərbaycana qayıtdıqdan sonra mən hamilə oldum və bu artıq Jo Malone unutmuşdum. Sonra pandemiya başladı, karantin oldu və beləliklə ətir alış-verişim qaldı. Artıq unutmuşdum Jo Malone barədə. Mənim yoldaşım lavanda notunu ətirlərdə çox sevir və lavanda notu ilə ətir almaq istədiyini söylədi mənə. Mən də araşdırdım və aha, yenidən Jo Malone ilə qarşılaşdım və o zaman tapdığım ətir Jo Malone 154 kolon idi. Biz Emporium'a gittik və Jo Malone kortlarına yaxınlaşdıq. Təəssüflər olsun ki, həmin 154 kolon yox idi əldə. Ve o zaman da Emporium'un satıcısı yoldaşıma Tom Ford'u məsləhət gördü. Tom Ford Lavanda Extreme. Yoldaşım da həmin Lavanda Extreme'i dinləyərkən mən də Jo Malone Corner'ində qalıb özümə yeni bir ətir tapdım və həmin ətiri dinlədikdən sonra qərar verdim ki, bu mənim credo ətrimdir, mənim imza ətrimə çevrildi. Həmin dinləyərkən, dinlədikdən dərhal sonra qərar verdim ki, vizyon bu parfüm, bu ətir 100% bizimlə gələcək. Qablaşdırılması da çox gözəldir və həmin ətir isə təqdim edəcəm. Açırıq. Çində ətir belə bir qablaşdırılmayla gəlir. Və budur ətir. Ətrin adı Mir və Tonka. Bu, gördüyünüz kimi, klasik Jo Malone ətri liniyası deyil. Bu, kalon intens liniyasıdır. Qara qablaşdırmada olanlar daha intensivdirlər və daha qalıcıdırlar. Təəssüflər olsun ki, Jo Malone parfümləri yoxdur. Sadəcə kalonları təqdim edirlər və bu da kalon intens liniyasıdır. Daha qalıcıdırlar, amma yenə də parfüm qədər qalıcı deyirlər, onu indidən sizə deyim. Mir və Tonka bu tamamilə və yaxşı ki, mən Dubai'da olanda əldə etmədim heç bir parfümü. Çünki bu parfüm zamanı məhz indi idi. Biz ətir almağa getdiyimiz gün yağışlı gün idi və tam həmin günə uyğun ətir idi. Tamam, mən həmin günün av havasına, tamam həmin günün mənim əhval ruhiyyəmə uyğun idi. Əgər ətiri izah etməyimi istəsəniz, deyə bilərəm ki, bu payız ətiridir. Hərçənd ki, mən ətirləri bütün il boyu istifadə etsəm də, öz imza ətirlərimi, amma bu, mənə elə gəlir ki, payıza və qışa daha uyğun ətirdir. Ətirinin notlarında lavanda, mir və tonka toxumları var. Mən ədviyyatlı və şirin qoxuları sevirəm.
daha çok şark ettirlerine udlu, rümüşklü, vanilli, kofeli kokuları sevirəm. Bu da bu ətir sanki mən tamamilə qara rəng, qara geyimdəyəm və kafedə oturmuşam, kofe yudumlayaraq yağışı seyredirəm. Yəni əgər parfümü anlatmaq belə anlatsam, bu tamamilə ona uyğun olardı. Tamamilə payıza, qışa uyğun bir ətirdir. Əgər sizə də maraqlıdırsa, o zaman mütləq kornara yaxınlaşıb, mütləq bunu dinləyin. Çox gözəl ətirdir. Daha sonra ideala getdik və idealdan kiçik bir dodaq yağı əldə etdim. Mən birini əldə etmişəm, digəri isə özümündür. Sadəcə müqayisə üçün gətirdim, sizə göstərmək istəyirəm. Qablaşdırılmasın, təəssüflər olsun ki, hal-hazırda əlimdə yoxdur. Bu Dior Lip Glow, Dior Maximizer, Dior Lip Glow liniyasının yeni yağlarıdır. Klassik variantı belədir. Lip Maximizer'ım təəssüflər olsun ki, bitib, ona görə onu sizə göstərə bilmirəm. Bu dodaq yağı daha çox nəmləndirir, daha çox qulluq edir dodaqlarımıza. Karantinada, bildiyimiz kimi fevral ayından etibarən biz karantinadayıq və yay aylarında kondisionerdən, qış aylarında isə qızdırıcılardan dodaqlarımız çox qurur. Xüsusən mənim dodaqlarım çox quruyub, tez quruyub və çatlayır. Ona görə də belə bir şeyə ehtiyacım yox var idi və çox razı qaldım. Əgər bunların ikisinin arasında seçim edilməsi olsanız, o zaman mən bunu sizə məsləhət görərdim. Nəyə görə? Bu daha çox çantana atmalıq, yolda gedərkən dodaqlarımızı yüngül nəmləndirmək üçün uyğun olardır. Amma sırf müalicəvi effektini görmək istəyirsinizsə, Dior Lip Glow Oil daha çox yararlıdır dodaqlarımız üçün. Digərini isə heç hətta almasanız da olur. Bu varsa buna heç ehtiyac yoxdur. Sadəcə bu məndə var deyə bunu sizə göstərmək istədim. Lip Maximizer isə daha çox həcm effekti əldə etmək istəyirsinizsə, o zaman Lip Maximizer-dan istifadə edə bilərsiniz. Amma Lip Maximizer daha çox blesk effekti verir, gloss effekti verir. Əgər sırf müalicə üçün mən bunu tövsiyə edirəm sizə. Daha sonra bu Emporium-un paketi olmasına baxmayaraq, içərisində Emporium-dan daha heç bir şey yoxdur. Sadəcə aldığım digər məhsulları bunun içərisində yerləşdirmişəm və bir-bir sizlərə göstərmək istəyirəm. Gəlin ilk öncə Sabina'dan aldıqlarımla başlayaq. Sabina'dan dünənləri, bugün ay 28-dir, dünənləri qara cümə idi və endirimdən yararlandım. Belə bir kit aldım Jade markasından. Məndən 2 nömrəsi 12-dir və 12 Natural and Glow adlanır. Qablaşdırılması da çox gözəldir bunun. Burada aynası var və belə bir setdir. Setdə həm bronzer var, həm də highlighter var. Belə kitləri mən çox sevirəm, çünki harasa getdiyimiz zaman yolda xüsusən də çox rahatdır istifadə olması. Raz qaldım, xoşuma gəldi. Yəni qiymətinə görə çox yaxşı idi. Bugün hal-hazırda üzümdə onu görə bilərsiniz, bunu istifadə etmişəm. Daha sonra indirimdə nə aldım? Maybelline Instant Anti-Age Eraser. Məndəki rəngi 01 light rəngidir. Bunu artıq bilmirəm neçənci dəfədir mən alıram. Çox xoşum gəlir bu məhsuldan. Örtücülüyü deməzdim ki, çox örtücüdür. Lakin göz altlarını qurutmur. Amma əvəzində qırışlarına dola bilər. Ona görə də mütləq pudra ilə sabitləyirəm. Sonra nə əldə etdim? Sonra endirimdən daha öncə mən Amerikadan zakaz verdim. Bunu Instagram səhifələrinin biri vasitəsilə zakaz verdim. Bu Charlotte Tilbury-nin Hot Lips seriyasından dodaq boyasıdır. Bu dodaq boyasını çoxdan istəyirdim. Qablaşdırılması sadəcə
yoxudu. Çox gözəl qablaşdırması var. Ümumiyyətlə Charlotte Tilbury-ni çox sevirəm. Çox sevdiyim markalardan biridir. Bu da limitli seriyasıdır. Seriyasını bıraktı. J.K. Magic adı. Əgər Harry Potter fanatısınızsa, o zaman mütləq bilirsiniz ki, J.K. Magic kimi həsr olunum. Rəngindəki hal-hazırda bu dudağımda görə bilərsiniz. Nude tonlarındadır. Mən gündəlik həyatda sadəcə nude istifadə edirəm. Və göstərim sizə. Onsuz hamısının swatchlarını yaxından sizə göstərəcəm. Çox gözəl bir dudaq boyasıdır. Teksturası kremdir. Hərçənd mən mat, gündəlik həyatda mat da istifadə etməyi sevsəm də, qış aylarında xüsusilə krem dudaq boyalarını üstünlük edirəm. Daha sonra indirimdən yenə öncə, təəssüflər olsun ki, indirimdən öncə əldə etdim. Natasha Denona. Natasha Denona, Charlotte Tilbury. Çox təəssüflər olsun ki, Azərbaycanda dəqiqim olunmayıb. Mən çox istəyərdim ki, bu brendləri də Azərbaycanda gətirilsin. Əgər kimsə eşindirsə, xayiş edirik bunları Azərbaycanda mütləq gətirin. Bu paleti görəndə, Natasha Denona Bronze Palette. Paletkanı görəndə, aşiq oldum paletkaya. Bu tamamilə mənim rənglərimdir. Mən gündəlik həyatda qızıllı bronz tonlarından istifadə edirəm və paletkanı görən kimi dedim, "Vəsio, mən bunu 100% alacağam." Значит, ача. Мен сизә күрсәтәчәм, әгәр сез күрмәмисезсә. Təəssüflər olsun ki, qablaşdırılması elədir ki, burada bütün izlər, barmaq izləri, əllərimizin izi qalır. Amma çox gözəl paletkadır. İçin göstərməsən əvvəl sizə arxasını da göstərim. Arxasını da görə bilirsiniz. Burada belə dəliklər var və bunlar vasitəsilə siz göz kölgələrini çıxardıb yerlərini dəyişə bilərsiniz və özünüzü uyğun şəkildə düzə bilərsiniz. Açırıq və burada çox iri güzgüsü var. Mən iri güzgüləri də çox sevirəm. Çox rahatdır və görə bilirsiniz. Ay, rənglər. Hamısı qızılı, qızılı, qırmızı və narıncı tonlardadır və mən gündəlik həyatda çox istifadə edirəm. Burada, siz inana bilməzsiniz, amma mənim ən sevdiyim rənglərdən biridir, məhz bu oldu. Adı Rodiondur. Heç düşünməzdim ki, mən belə rəngdə bəyənə bilərəm, amma çox bəyəndiyim bir rəng oldu. Hal-hazırda da mənim gözümdə True Bronze rəngi var. Amma sizə onu qeyd edim ki, bunları rəngləri, siz əgər paletkada aralarında fərqlər görürsünüzsə də, sizin gözünüzdə çəkirsəniz də onların arasında çox da fərq bilinmir. Yəni, bunu indidən sizə demiş olum. Mat rəngləri isə çox yumuşaqdırlar və gözünüzün altına tökülmək edə bilirlər və shimmer-ı glitter-lı olan göz kölgələri də günün sonunda gözünüzün altında ola bilir. Amma mən bunlara diqqət edirəm, hər dəfə güzgün qarşısına keçəndə əlimlə çəkirəm. Ona görə də mənim çox problem yaratmır. Amma sizə demiş olum. Belə gözəl paletka. Əsil payıza, əsil qışı uyğun rənglərdir. Və hədiyyə üçün də yeni ilə hədiyyə düşünürsünüzsə, ay, çox gözəl hədiyyə var. Daha sonra isə lüks alış-verişim bitdi. Növbəti alış-verişlərim isə Faberlic markasından oldu. Faberlic-dən 2 ədəd duş geli aldım. Bunlar yeni çıxmış duş gelləridir. Biri mandarinlidir. Bunu qızlarım almışam. Kim bilmirsə, mənim 2 dənə kiçik qızım var. Və onlar çox sevirlər duş geli ilə oynamağı, köpüklü yaratmağı. Və pingvini gördükdən sonra mənim böyük qızım Alena pingvinləri çox sevir. Ona görə də mütləq onu almaq istədim. Mandarinli duş gelidir. Digəri isə Blueberry Cupcake. Belə bir candy iyi verən. Daha çox heç Blueberry iyi gəlmir. Ön sözün açığı. Şiriyyat ətri, konfet iyi verir. Çox gözəl bəyəndim. Ərcən duş gelilərinin mənim üçün heç bir önəmi yoxdur. Hər dəfə fərqli-fərqli alıb yoxluyurum. Daha sonra Faberlic markasından əldə etdim. 2 ədəd ək kremi əldə etdim. İndi dediyim kimi qışdır, qızdırıcılardan istifadə edək və mənim əllərim dəhşət tez, çox allergikdir, qabları yumaqdan, uşaqları yumaqdan tez quruyurlar, tez çatlayırlar və çox allergik əllərim var, tez qızarırlar. Ona görə də mütləq əl kremindən istifadə edirəm. Hərçənd bunun heç bir qış adiyyəti yoxdur. Mən bütün il boyu əl kremindən mütləq şəkildə istifadə edirəm. 2 ədəd əl kremi aldım. Bunlar da yeni idi. Love seriyasıdır. Biri Moisturizing Hand Cream, digəri isə Protective Hand Cream.
Bunların ikisinden eğer size məsləhət verəsi olsam, mütləq şəkildə ağzını alın. Nəyə görə indi mən sizə deyəcəm. Əvvəl bunun heç bir ətri yoxdur. Mən əl kremlərində heç bir ətir sevmirəm. Çünki tez-tez uşaqlara da toxunuram və əllərimlə saçlarıma falan da toxunuram və necə deyim, mənə ətir gəlməsini sevmirəm əllərimdən. Ona görə də bunu daha çox tövsiyə edirəm. Bu bir, birinci səbəb. İkinci səbəb isə ondan ibarətdir ki, bu daha çox nəmləndirir, daha çox müdafiə edir. Digəri isə daha yüngül teksturalıdır və qoxusu var. Ona görə də bunu daha çox bəyəndim. Bunu var deyə istifadə edəcəm, amma gələn səbəb bundan əldə etməyəcəm. Ağ olanı mütləq diqqət edin. Hətta bu, mənim dərim dediyim kimi, həssasdır. Təkcə əllərimdəki dərim, əllərim çox həssasdır. Bu heç bir allergiya mənə törətmədi. Çox razı qaldım, çox bəyəndim. Mütləq yenə də əldə edəcəm bir hər kimi. Daha sonra fabrikdə nə əldə etdim? Biomega seriyasından micellar su. pH 5 prebiotikli. Bu haqda nə deyə bilərəm? Mən ümumiyyətlə micellar sularda daha çox Mişey və La Roche-Posay markasına üstünlük verirəm. Bu haqda da başqa bir video çəkəcəm mütləq üst qulluğu barəsində. Sadəcə yoxlamaq üçün əldə etdim və ilk öncədən onu deyim ki, qoxusu var. Mən micellar sularda qoxunu heç sevmirəm, qətiyyən sevmirəm. Bu minusdur. Pluslardan onu deyə bilərəm ki, qiymətinə görə çox yaxşı makyajı təmizləyir. Ondan sonra hətta mən hərçənd yumsam belə, mus vasitəsilə yumsam belə, yummağa ehtiyac yoxdur. Əgər yəni çox təmbəllik edirsinizsə, yummağa ehtiyac yoxdur. Yəni çox yaxşı təmizlədi. Sadəcə bir həftədir test edirəm. Daha sonra isə mütləq bu haqda sizə məlumat verəcəm. Ya YouTube-da ya da Instagram səhifələrində. Onu da qeyd edim ki, Instagram səhifəmdə mütləq infoboxda yazacağım, mütləq daxil olub orada follow edin məni. Belə, hələ ki, bu haqda dəqiq məlumat verə bilmirəm sizə, təəssüflər olsun ki. Və sonuncu məhsulun nə idi? Sonuncu məhsulun yenə faberlikdən AHA peeling. Peelinglər barədə də mütləq sizə əlavə video çəkəcəm, çünki bilirəm ki, çox qızların, çox hətta oğlanların da problemidir. Aknələr, üzün düzgün olmayan rəng tonu və mən bununla çoxdan da mübarizə aparmışam və nəhayət ki, özümə uyğun qulluğu tapmışam. Onlardan biri də məhz budur. Çox uyğun qiymətə, yəni digər peelinglərlə müqayisədə əlbəttə ki, uyğun qiymətə AHA peeling. Mən sizə deyim ki, bu demək olar ki, mənim ya 5-ci, ya 4-cü, ya 5-ci alışımdır bunu. Xüsusən payızda və qışda istifadə edirəm. Yay aylarında da karantində, yəni bayra çıxmadığımıza görə, evdə qaldığımıza görə yenə də istifadə edirdim. Amma əgər günəşə çıxacaqsınızsa, mütləq peelinglərdən sonra SPF kremindən mütləq şəkildə istifadə edin, yoxsa ləkələnmə edə bilər. Bu, istifadə etdiyim ən gözəl kimyəvi peelinglərdən biridir. AHA turşuları iladır, kislotası iladır. Çox gözəl, yəni faberlikdən gözləmədiyim dərəcədə gözəl bir məhsuldur. Sırf buna görə faberlikdən alış-veriş etməyə davam edirəm və ümid edirəm ki, bunu istehsaldan salmazlar. Çünki həmişə belə olur, həmişə hansısa yaxşı produkt olur, onu mütləq şəkildə istehsaldan dayandırırlar. Bu haqda ayrıca video çəkəcəm, ona görə də sadəcə adını, nömrəsini sizə deyim, 12-18, mütləq ona baxın. İlk və bunu 5-10 dəqiqə müddətində üst dərisində saxlamaq olur. İlk günlərdə, əgər ilk dəfə də istifadə edirsinizsə, mütləq az saxlayın. Çünki dəriniz allergiya verə bilər, qızartılar ola bilər və daha sonra isə vaxtını artırın. Hətta mən deyərdim ki, ilk öncə 1-2 dəqiqədən başlayıb, daha sonra isə 10 dəqiqəyə qədər artırın. Mən hal-hazırda 10 dəqiqə istifadə edirəm və həftədə demək olar ki, 2 dəfə bundan istifadə edirəm. Amma bundan istifadə etdikdən sonra mütləq şəkildə səhəri gün üzümü bol nəmləndirib müdafiəsinə diqqət edirəm. Günəşə çıxarkən də dediyim kimi SPF çəkməyi unutmayın. Və
Və bu qədər, alışverişim bu qədər idi. Mənə elə gəlir ki, çox uzun video alındı. Əgər siz də bəyəndinizsə, o zaman mütləq kanalıma abunə olun. Növbəti videolarda görüşərik. Like etməyi unutmayın. Aşağıda info boxda məhsulların adlarını da yazacağım. Instagram səhifəmdə keçib orada da follow etməyi unutmayın. Sağ olun. Görüşənə dək. Gel. Ne diyeceksin? Hello. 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 Sadece çekmek istersen video. Hı? Sen de benim için video çekmek istersen. İşte bu mutlu. Bye bye. Paka paka. Paka paka. Bye bye. Bye bye.